Təkcə ürəyin gələydi. Yanaşı durmuşduq, lap yanaşı. Fəqət sən uzaqdasan. Mən sənin haqqında düşünürəm. Sən sular, ulduzlar, danələr. Əlin əlimdədir, nə fayda. Şaxta soyuqluğu duyuram. Mən aramsız danışıram. Sezirəm ki, sən heç nə eşitmirsən. Gözlərini görmək istəyirəm. Onlar dumana bürünmüş üfüqlərə dikilib. Gözəl dərs verirsən, ay sistemkar. Öyrədirsən ki, ürəksiz nə görüş var, nə gülür, nə baxış. Kaş özün gəlməyəydin, təkcə ürəyin gələydi.